Salam dostlar, bildiyiniz kimi uzun müddət də video çəkib paylaşmıram. Çünki Düzən sözü ilə Düzərməli vadidə var, nə etkinlik gəlirdir məmli. E, onun üçün havadan çəkib sizə paylaşmaq istəmədim. Bu günlərim sadəcə sizə paylaşacağam bir vaidi gəldir. Vaidə haqqında biraz məlumat verəcəm. Bir də ki, cəzəmli dairə oldu keçən həftə. Cəzəmli dairə haqqında da qısaça məlumat verəcəm. Bir de ki dostlar bildiğiniz kimi eğer benim için paylaştığım video var da gördüğünüz kimi mühlemde biraz değişiklikler eləmişim. Zaborlar olsun, ağaçlar olsun, çeşit çeşit zaborlar ve ağaçlar eləmişim. Şey bir de dostlar iki tane traktor almışım. Biri burada, biri de burada. iki tane traktor almışım. bir mühlede biraz baxı vaxtlarımda dəstinə nə edəcəm. Bunun içindəki endisə başa gəlməsin. Həqiqətən çalan pullar gəlir və çalan pullar lazımdır məhəllədə bu zəburları və havaçları, bu dekorları yığmaqdan ötrəm. Belə dostlar, bir də vade. Vade dostlar, bildiyiniz kimi keçir olur da. Bir yerə toyuq toplama olur, bir də ki heyvanlar olur. Toyuq toplamada yüzlərlə toyuq topluyursunuz və jetonları evə gedəndə ansa bir evlərə getdiyiniz zaman 12, 15, 18 belə azadiyyət onlar verir. Amma heyvanlar isə fil, qabancıruf olur, çeşid çeşid. Bu heyvanları topluyursunuz və bu heyvanlardan topladığınız zaman həm evlərə gedəndə çox jeton verir, ikinciində həm də ki, heyvanları toplayıb apar, barınaq toplayanda a, jeton çox verir. Bu səfərki vadimiz isə 3 dənə heyvan toplamaq və ona təslim eləyib 3 jeton toplamaqdır. Və bu səfərçində həqiqətən çoxlu jeton verəcək və bu vadidə gözəl vadidir. Töyə baxanda heyvanlara nisbət o töyə baxanda heyvan qəşətdir. Və bu heyvan toplamada cəlan jeton yığıb kartlar ala bilərsiniz. Orda olan dekorları ala bilərsiniz. Yəni bu səfərçi vadidə qəşəf vadidir, dostlar. Bir də ki etkinliyimizdəki bu həftənin içinə də ki, kamyonda altın veriləcək pulunuz azdsa yollamağınız məsləhətdir. Altınımız əgər azdsa kamyon yollamağınız məsləhətdir. Keçən deri vidən sizə məsləhət verin. Dostlar, deri də mən oynamadım, gizəmli də. Dostumun oynandığındən gerib sizə biraz gizəmli deri barında qısa da məlumat verəcəm. Deməli dostlar, gizəmli derbiddə gördüyünüz kimi 2 dənə belə sual gəlir. 4 e, dənə statuslu sual gəlir dostlar və 4 dənədən artıq gəlmiş. Bu sualların altında heç bir görəv görsəmiz. Gizəmli derbidə e, panoda olan bu görəvlərin hamısını sizsəzsə də 4 dənədən fazla görəv gizəmli görəv gəlmişdir. Yəni gördüz panoda 4 dənə gizəmli görəv varsa panon təmizləməyə ehtiyac yoxdur ki, yenidəki həmli görəvlər gəlsin, yox. Ancaq 4 dənədən fazla görəv gəlmiş. Bir də iki zəmli görəmlərdə gördüyünüz kimi bu boy olsun, altında nə çıxacağı bəlli olmur. Qədimli derbinin fərqi ondadır ki, altında nə çıxacağı bəlli deyil, həm də bu səfərki iki zəmli tavşan derbisidir. Əgər tavşanı gözləyirsinizsə, bəndi görürsüz orada, sıradakı tavşanın alma sürəsində 46 dəqiqə 7 saniyə belə gedir. O saniyə ərzində əgər Tovşan bunu oynamaq istəyirsə 8 zəmni dərbini bu vaxt ərzində gördüz tamamlandıqdan sonra hərəniz bir görəv tez götürüb, əh, -hə, oynaya bilərsiniz. Və 10 zəmni dərb tövşən görəvi götürdüyünüz zaman ə, sizdə əlavədən panolar açılacaq. Deməli gizəmli görəvlərdən altlarda nə çıxır indi Mənim adamımıza görə baxın, altdan baqqal çıxıb, keçəmli görə götürmüşük, bibər çıxıb, ə, balıq yemləmə, mə çıxıb, süd toplama çıxıb. Ə, yəni bir də çeşid-çeşid, qaradalı, kasaba, basdırma, kamyon çıxıb. Bir də dostlar, bu şeyə nəzər saldım. Gördüyünüz kimi bu normal dilbilərdən fərqli olaraq, kamyonda əvvəlcə 32 dənə vurdu indi. Bu cəmli görə də atdı, 31 dənə çıxıb. Məsəl üçün bir də burada fərqə baxın dostlar süt toplamalarda həm 66 süt toplama verir, həm 82 süt toplama verir. Yəni fərqli fərqli çıxır. Yəni gizəmli görəvin altından nə çıxacaq bəllidir. Yəni, balıq tutumu olsun 89 yəni, kq olub, biri 92 kq, biri olub. Yəni, Baqalın 6 nəfər oldu. Yəni fərqli fərqli çıxır dostlar. Yəni indi gəmi olsun. Gəmi gətir 4 çıxır, gəh 3 olur. Bax belə yəni fərqli gizəmli tavşan derbizindədəki görəv 9 olur extra ilə bir yerdə 10 olur. 10 görə oynayırsınız. 10 görəvdən sonra əgər bitəndən sonra tamamlamış olursunuz. Gecəmli derbide nə ilə məh lazımdır əsas? Gecəmli derbide ən çox əskənimizi birinci növbədə boş saxlamaq lazımdır məsələtdir. İkinci növbədə maşinalarınız boş olmalıdır. Məsəl üçün verər pomidor suyu, verər məsəl üçün popkorn və yaxçı-çeçək müərrənələr verə bilər. Siz onları hazırlamaqdan ötürü maşinada Həmşə maşinamız boş olmalı. Bir də çalışın bacardığınız qədər hər yeyim, heyvan yemlərindən sizdən olsun ki, birdən sizə yemləmə verdi, birdən sizə məsəl üçün baxın, burada basdırma verir, toplama verir. Bunun üçün yem lazımdır. Heyvanları yemləs. İnək yemi olsun, donuz yemi olsun, yəni bir ə, yemlər lazımdır sizə. Yemlər çox yığmağınız məsləhətdir. Əkin yerinizi boş saxlamanız məsləhətdir. Bir də dostlar, hazırda Gəminizi götürüb gəmini hazır saxlayın, malınız məsləhətdir yollamamanız məsləhətdir. Birdən götürdüyünüz zaman gəmi düşsə sizə bir cəminin ağdı yənilir. İkinci gəmini gözləyə bilərsiniz. Dağ almaz istətmədən buşa düşdünüz. Yəni bir cəmini də məsləhət deyə saxlamağınız və istəsəz kasabavızı hazır yığıb saxlaya bilərsiniz. Yəni istəsəz saxlamaya da bilərsiniz, amma kasabanı yığıb saxlamağınız sizə ona görə Məsələhət edildi ki, dostlar, bax gördünüz ki, 21 dənə ziyarətçi yolu səhmi olub. Hər bir kasabaya adam yığıb saxlaya bilərsiniz. Ən çox kasabalarda yığıb saxlamağınız yataq-kapaltı, spa və sinema. Bunları ən çox yığıb saxlayın ki, dostlar, onları birdən sizə düşdüyünüz zaman ən tez, ən gecə hazır olan 7 saatdan və ya daha 6 saatda, 5 saatda hazır olanlar da. Yəni spa, yataq-kapaltı da, sinema da, bunların hamısı yox, saxlayın ki, düşdüyünüz zaman sizə o görəvlər tez ə, gedib ordan yollaya bilərsiz. Qalanları da gördüyünüz kimi baqal çuquğunda 6 nəfər, baqalı gedib yığıb, hasadlı 1 saatda tamam olur. 1 saatda yığıb yollaya bilərsiz. Yəni sizə necə məsləhətdir, elə də yığıb, yəni hazır saxlamağınız məsləhətdir kasabanda. Deməli dostlar, gizəm tavşan dəsində nələri saxlamaq lazımdır? Kasabada hər bir görəvlər bizi adamları hazırlayıb saxlamaqdadır əkinləri boş saxlamaqdır. Bütün maşinalarınızı boş saxlamaq məcburiyyətidir. Bir də kim çalışın bir gəmini yüklüyüb, hazırca gəmini boş saxlamağınız məcburiyyətidir. Belə bir də ki, dostlar, yenə deyim, təkrarladım ki, lütfən həmişə 4 dənə gəmindir görəcəyiz. Yəni fazladan 5-ci, 5-ci dəqiqəsin 6-cı dəqiqəsin yan yəni gəlməyəcək. Həmişə onu yadınızda saxın ki, 4 dənə bazılar gəlmiş. Nə qədər görəmlərsiz. Səzdə 4-dən fazla gəlməyəcəkdir. Belə biz görək neçənci yerdə olmuşuq ona baxaq. Deməli dostlar, biz də olmuşuq birinci yerdəyik. İkinci yerdə gəlib bizə çatdırdılar, onlar da qızıllar, gümüş. Üç hələkləsi var, gördüyünüz kimi dostlar, hələ gəvtam çatdıranlar. Bir də baxaq görək bizimlərdə həm bir dənə də daşan görənmizdə tamamlıqlar. Ekstradan da gördüyünüz kimi bir daşan tutduqlar dostlar və əkstradan bir dovşan görəvini əldə edildilər. Bundan ötrük yenə deyirəm. Baxın dostlar, burada yazdır. Sıradakı tavşanın qalma sürətinə 41 dəqiqə 15 saniyə. Bu vaxt ərzində gözləyirsiz dostlar. O vaxt tamam olduğu zaman hərəkətiz burdənə görəvlərdən götürür. Götürdüyünüz zaman bir dovşan tamamlanır. Və həmin o görəv tamamladıqlarından və budur dostlar, bir tavşan lövfəsəvədən. Deməli bu tavşan lövfəsindən 3 tanesini tamamlayabilirsiniz dostlar. 3 tane. 3 tane ekstradan tavşan cöreği, yani boş bir lüfe alabilirsiniz. Orada da yani belə dekorlar veya yaxud hediyeler verir. ne verir? bu cünlere bir fazla verip bir dekor verip bir izin, buna taslak verip yine fazla verip iki fazlamız var. Bir taslak, iki taslak. Demeli bize izin çağrısı vermiyor dostlar. bizim cihazımız eee verməyib. E, Onlar tutsa məki təsluq iki dənə paz verir. Belə də şey yaxşı deyil belə. Furmaq lazımdır. Almaz verir, fur yarıx. Görək e, ondan nə dəyişikliklər olur, nə verəcək. Belə dostlar, gözəmli tavşan deyib siz haqqında da bir ətraflı məlumat verdim. Yenə əgər nəsə yarımçıq qalsa, nəsə barəsində ətraflı bilmək istəsənsiz Hansı deriplere hakkında etraflı bilmək istəyirsiniz, Ne hakkında malumat almak istesez yorumlarda sadece yazın. Ben orada sizin yorumlarınıza hem cevap verip hem de ki sizin istediğiniz kimi etraflı video çəkib sizinle paylaşacağım dostlar. İzlediğiniz için çok sağ olun.